Benim bu alem içre bir kara gözlü yarım var. Gece gündüz feragından ne sabrına kararım var. Ederler derdi bilmezler. Ederler derdi bilmezler. Beni teklifi gülzare yüzün yad ile bilmezler. Bir alem ne baharım var. Mene sen mene sen cövrü kıl dayım. Men eyleyim sabri ey zalim. Senin çoktur eğer zorun. Mənim də bir cətarım var. Kamide kaşların tapşırmenle rastı kıvrışın. Ona kurban eliyim. Benim de her ne varım var. Hücum yeşki çeşminden gemim yoktu feragımda. Mene neyler? Mene neyler bu daşkın sel ki derya tek kenarım var. Dedir acı bu mühnetten çıkayacağım kurtulum gemden. Dedi ya heste sabrele benim bir intizar yavrum var. Aman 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 ay aman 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 yavrum. Yer aman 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 yavrum. Thank you.
her kimi. Her her efkara bu yollar seni. Başlar dünya, o yani güneş oyalar mal boya, yoksa bu deniz uçar bir zülmet gece, deniz kaçar. Gel ey sen, gel ey sen. Başlar dünya, o yani güneş oyal, her zaman boya, yoksa bu deniz uçar, bir zülmet gece, deniz kaçar, gel ey seher, gel ey seher. Coşkun tabiyyətli, zəngin sərvətli qocaman dəniz. Min ildən çoxdur ki, Xəzərin oynaq dalğaları bizim doğma şəhəri günəşlə birlikdə salamlayır. Sabahın xeyir, Bakı. Bakı şərqin qədim şəhərlərindən biridir. Bakı həm də böyük sənaye mərkəzi, yüksək mədəniyyət ocağıdır. Bakının iri sənaye rayonlarından biri də əfsanəvi neft daşlarıdır. Sovet eliminin qüdrəti, neftçilərimizin mətin iradəsi təbiyyətə qalib gəldi. Xəzərin sirrini sərvətinə aşkara çıxartdı. Bakını neft akademiyası adlandıranlar haqlıdır. Bakı çoxları üçün təcrübə məktəbi olmuş, saysız hesabsız mütəxəssislər yetişdirmişdir. Ölkəmizin bütün neft rayonlarında Bakı neftçilərinin zəngin təcrübəsindən istifadə olunur. Bakı, Sovet Azərbaycanının paytaxtıdır. Proletar beynəlmiləlçiliyi şəhəridir. İnqilab beşiyidir.
26 Bakı komissarlarının abidəsi, ölməz inqilab fədailərinin xatirəsini əbədiləşdirən bu abidə məhz kommunist beynəlmiləlçiliyi rəmzidir. Sizi unutmadı bu torpaq, bu yer, oxuyan komsomol, yazan pioner alqışlar göndərir iradənizə. Stepan Şaumyan, Məşədə Zizbəyov, İvan Fialetov, Alyosha Caparitsi, gecə gündüz alovlanan bu əbədi məşğəl, 26 qəhrəmanın xalqın səadəti uğrunda yanan ürəklərinin timsalıdır. Bakı səhəri qarşılayır. İş vaxtı yaxınlaşır. Şəhər ahəngini dəyişir. Ömür sürmüş kocamanlara şəhərimizdə böyük qayğı göstərilir. Burada, ömür uzadan sağlamlıq zonasında onların səhhəti qorunur. Dərmansız müalicə gözəl üsuldur, elə deyilmi? Çiçəklərin ətri, musiqi, bədən tərbiyəsi, hava vannaları, dəniz gəzintisi. Şəhərimizin sağlamlıq zonası vətənimizdən çox-çox uzaqlarda belə şöhrət qazanmışdır. Azərbaycan Elmlər Akademiyasının binası. Lakin bu əzəmətli bina, bugün Respublika alimlərinin ehtiyacını artıq ödəmir. Elmlər Akademiyasının yeni binasında, Akademiyanın elmi müəssisələri və institutları yerləşəcəkdir. Azərbaycan Politeknik İnstitutunda, Dövlət Universitetində və şəhərimizin başqa 7 ali məktəbində 50 minə yaxın tələbə təhsil alır. Onların arasında 31 ölkənin nümayəndəsi, o cümlədən bir çox Avropa, Asiya və Afrika ölkələrindən gəlmiş gənclər də vardır. Bakı öz qonaqpərəstliyi ilə ad qazanmışdır. Onun qapılarını hər gün min-min qonaq açır. Gələnlərin əksəriyyəti turistlərdir. Onları Azəri xalqının qəhrəmanlıqla dolu qədim tarixi, yüksək mədəniyyəti, günbəgün gözəlləşən paytaxtının yaraşıqlı, görməli yerləri cəlb edir. Belə yerlər çoxdur. Hər küçə, hər xiyaban gözəllik timsalıdır. Bu səliqə, bu təmizlik, bu yaşıllıq Bakının qayıqkeş sakinlərinin əli ilə yaranmışdır. Geçmişlərdə Bakı dar küçələri, alçaq evləri ilə məşhur olan içəri şəhərdən ibarət idi. Bakı, Bad-Kubə, küləklər şəhəri. Şəhərin ilk daşı 10-cu əsrdə qoyulmuşdur. Bu möhtəşəm qala divarları isə
12-ci əsrin xatirəsidir. Bura həmin içəri şəhərdir. Şirvanşahlar sarayı orta əsr xalq memarlıq sənətinin nadir incilərindən biridir. Bakı hələ lap qədim zamanlardan şərqin və qərbin bir çox ölkələri ilə ticarət edirdi. Qədim hamamlar, məscidlər, kervansaralar dediyimizə parlaq sübutdur. 15-ci əsrdə Bakı Xəzər dənizi sahilində ən böyük ticarət mərkəzinə çevrilmişdir. Yaxın vaxtlarda içəri şəhər sözün əsl mənasında zəngin, təbii tarix muzeyinə çevriləcəkdir. Divanxana. İndi bu tikilinin yalnız qədim memarlıq incisi kimi əhəmiyyəti vardır. Uzaq keçmişlərdə isə bura şahların zülm ocağı, əməkçi kütlələrin işgəncə yeri olmuşdur. Seyid Yahya Bakovinin türbəsi 15-ci əsrdə inşa edilmişdir. Əfsanəyə görə, yoxsul bir oğlanı sevən gözəllər gözəli Gülyanaq, bu qalanı onu təqib edən xana tikdirmişdir. Buradan özünü dənizə atıb məhv etmişdir. Buna görə də xalq bu qalanı qız qalası adlandırmışdır. Vaxtıyla bu qala dənizdəymiş. Coşqun dalğalar onun daşlarını döyəcləyərmiş. İndi bu qala bürcləri müasir şəhərimizin geniş prospektlərinə, izdihamlı meydanlarına, yaşıl xiyabanlarına, uzaq keçmişin milli koloritini aşılıyor. Dahi Azərbaycan şairi, dünya poeziyasının iftiharı Nizami Gəncəvi. Safiş, ülvi məhəbbət tərənnümçüsü Məhəmməd Füzuli. Pəmbəy dağı cünun içrəni handır bədənim. Diri olduqca libasım budur ölsəm kəfənim. Canı canan diləmiş verməmək olmaz ey dil. Nə niza eyləyəlim, ol nə sənindir, nə mənim. Nizami Muzeyi, Azərbaycan ədəbiyyatı klassiklərinin heykəlləri, Füzuli, Baqib, Mirzə Fətəli Axundov, Natəvan, Cəlil Məmmədquluzadə, Cəfər Cabbarlı. Azərbaycanda müasir opera sənəsinin banisi, dahi bəstəkarımız, gözəl insan Üzeyir Hacıbəyov. Azərbaycan ədəbiyyatında inqilabi satiranın banilərindən biri Mirzə Ələkbər Sabir. Xalq şair Səməd Vurğun sanki indi də vətən övladlarına üst tutub deyir, deyin, gülün övladlarım, heç sıxmayın qəlbinizi, gülər görüm, oynar görüm. Thank you.
her birisi bir gümüş edene ezneme yakandan amane kızım düğmeye takandan amane ah bir deste gül olaydım. Kasleydim ayağımda güzel gelsen çubuk eyle güzel gelsen çubuk eyle hansı günüm hoş geçti ama sırdaş olan mehriban hekim kalbi çiçeklerden güllerden temiz bize sırdaş olan mehriban hekim yanıma gelir hiç olsa
derdini. Yanıma gelir hiç olsa derdini. Edirsen her derde sen derman hekim. Edirsen her derde sen derman hekim. Bezem yüreğini sıksa da kelben. Seni güler yüzlü görür hastalığa. Bezem yüreğini sıksa da kelben. Seni güler yüzlü görür hastalığa. Dermanın çok acı olsa da ya. Gülüşün şekerdir her zaman hekim. Dermanın çok acı olsa da ya, ya. Gülüşün şekerdir her zaman hekim. Sözsüzündür aziz hekimler. İndi sözsüzündür aziz hekimler. Bir derman aktarın içilen zaman. Kalmaya insanda adalet keder. Dost kimi bakaydı insana insan. Bir ihtira tapın biz dilekleri. Saf çürük eyleyip kokuya bileyim. Bir rengen yaradın biz ürekleri. Hansı arzudadır okuyabilir.